Azərbaycan rəsmiləri Xocalıya getdi. Sülh məramlarının gələcəyində ermənilərlə mühüm görüş. Milli Məclisin deputatı Ramin Məmmədov Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs kimi müəyyən edilib. Yeni pressaz xəbər verir ki, bu məqsədlə martın 1-də Ramin Məmmədov Xocalı şəhərində Azərbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlı kontingentinin gərarcahında Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin təmsilçiləri ilə görüşü. Görüşdə Ekologiya və Təbiət Sərvətləri Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərqol Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət Kəbiy sərvətlərin qanunsuz istismarını araşdıran monitorinq qrupunun rəhbəri Məsim Məmmədov da iştirak edib. Görüş zamanı Azərbaycan Respublikasının konstitusiyasına və qanunlarına uyğun olaraq Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycan Respublikasına reintegrasiyasına dair ilkin müzakirələr aparılıb. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar davam ettiriləcək. İctimaiyyətə əlavə məlumat veriləcək.